xanımın bütün mahnılarını sevirəm özü kimi. Ancaq Kəmalə xanımı bu səhnədə ki, özünə uyğun, özünə yaraşmayan belə yüngül bir hərəkətləri olmasa daha da gözəl olar. Daha da gözəl alınar. O da deyir ki, Çox gözəl cəmaatı, alındı, o da deyir mahnıları ki, da çox gözəldir. Mən sevirəm. Həqiqətən o xanımı mən çox sevirəm. Bax görürsən ki, Yo, yo, bu rəqsdir də, bu rəqsin nəyi pisi ki, deyirsiniz yüngül. Belə pis çıxmasın ifadəmə görə. Mən üzr istəyirəm yenə də. Mən orada lüt deyiləm, açıq geyinməmişəm, tərbiyəsiz danışmıram. Hərə bir cür rəqs eləyir. Mən bəlkə bacarmıram, pis görsənə bilər. Ola bilsin rəqs etməyi yaxşı bacarmıram. Nə bəlkə? Oxumağım kimi. Ancaq o demək deyil axı, deyirsiniz ki, nə bilim pisdir, nə bilim izdən iraq görsənir və belə insan bəyənir. Bir gecədə 5 milyon baxış gəlib. Nə 5 yazdılar? milyon. Yazdılar ki, bu- 200 mində like verilib ona. Hə, nə Həmən böyük o şey. rəqsə. Aha.